Azərbaycanlı gənc peşəkar boksçu Rüfət Hacıyev. Xoş gördük Rüfət növbəti verilişimizdən. Xoş gördük, hər kəsi salamlayıram. Rüfət, artıq qeyd etdiyimiz kimi bir sıra maraqlı həm UFC-də, həm boks dünyasında maraqlı döyüşlər olub. Bu barədə ətraflı danışacağıq. Ancaq hörmətli tamaşaçılar, verişimizin bir adət ənənəsi var. Buna sadiq qalırıq hər dəfə kimi. Xəbər blokuna gəlin nəzər salaq və xəbər blokundan sonra mövzulara ətraflı rəy bildirəcəyik. Və çempion kimi tərk elədi. O gedəndən sonra artıq onun gedişini Dana White rəsmi şəkildə elan edəndən sonra onun kəməri boş qaldı, vakant qaldı və bu vakant kəmər uğrunda da Oliveira ilə Chandler arasında döyüş keçirildi. Çox maraqlı sujetdə də bu barədə fikir bildirdi. Çox maraqlı bir məqam var ki, Oliveira 10 ildə artıq UFC-dədir. 2010-cu ildən təqribən UFC-dədir və çox çətin yol keçir. Ancaq Chandlerin üçün əla bir imkan idi. Amma ikinci döyüşündən sonra belə bir kəmər qazana bilərdi. Döyüşə baxdın təbii ki və döyüş haqqında nə söyləyə bilərik? Döyüş Əslində, bu döyüş qabağı, hər kəs deyirdi ki, bu döyüş 50-50 olacaq. Burada belə açıq-aşkar favorit yox idi. Chandler da, Oliveira da öz sözünü demiş idmançılardı. Chandler düzdür, ikinci döyüşünə çıxırdı UFC-də, amma Bellator'da yetərincə özünü doğrulda bildi. Yəni, iki versiya üzrə, iki çəkidə dünya çempionluq Michael Chandler. Açığı mən gözlürdüm ki, Chandler biraz, Chandler'in pressingi bu döyüşdə böyük rol oynayacaq. Amma Oliveira çox ağıllı, çox texnikalı döyüş apardı. Hətta ki, ikinci raundda səhvləmirəmsə, ikinci, üçüncü raundda nokauta saldı. İkinci raundda nokauta saldı. Chandler açığı bunu çox adam gözləmirdi ki, Oliveira elə də zərbə texnikası elə də yoxdur. O əsas grapplerdir, onun əsas üstünlüyü jiu-jitsudur. Mən yenə də Chandler ikinci döyüşdə ki, UFC-nin kəməri uğrunda döyüşə çıxdısa, bu əlbəttə ki, onun yüksək dərəcədə, yüksək səviyyədə idmançı olduğunu sübut edir. Məncə, bundan sonra artıq Oliveira Xəbibi çalışacaq ki, qaytarsın oktagona, çalışacaq ki, bu super döyüşü keçirsin. Amma fikrimcə, Xəbibi hələ ki, Oliveira maraqlı deyil. Hələ ki, o qayıtmayacaq. Əgər, o hətta özü bildirmişdi ki, əgər maraqlı şeylə baş versə bu çəkidə, O halda bəlkə mən fikirləşdim qayıtmağı. Maraqlı şeylər deyəndə ki, o gözlürdü ki, Conor pariyanı udacaq, Conor əvvəlki xaypı qayıtaracaq və Conor'dan revanş keçirəcək. Artıq bilmirəm, Xabib qayıtmaq istəyəcək, Oliveira'nın döyüşə yoxsa yox. Amma qayıtsa, Oliveira bir sıra çətinliklər yaradacaq Xabib üçün. Çox maraqlı bir məqama toxundu. Bax, görüntülərdən də bunu görürük. Qədim ənənəsi olan Braziliya jiu-jitsu elementlərini görürük. Bax, sənə elə gəlmirmi ki, Chandler, daha doğrusu Oliveira ilə başdan ayağa rəqibini, başdan ayağa deyəndə cəmi 2 round çəkdi döyüş. Bax, bu cür hərəkətləri ilə yordu, əməlli yordu. Ancaq çox maraqlı məqam ondan ibarətdir ki, indi görüntülərdən də bunu görəcəyik. Birinci roundun sonlarına yaxın Oliveira knockdown-a düşməyə yaxın idi. Yəni, yumruqları Chandler'i... Silkələnmişdi. Bəli, əməlli başdı, silkələnmişdi. Ancaq o da çox böyük Yəni, təşəbbüs göstərərək geri dönüş edə bildi və o nokdaundan yaxasını qurtardı. Bilirsiniz, bu Oliveira'nın nə dərəcədə, İngilizdə, Amerikanlarda belə bir terminologi var, warrior. Yəni, Oliveira göstərdi ki, bu əsl döyüşçüdür, axıra kimi vuruşmağa hazırdır. Baxmayaraq ki, o çətin vəziyyətdə düşdü. Chandler də elə bir adamdır ki, ondan mən heç kimi arzulamaram ki, o belə bir kimsə ondan bu vəziyyətdə düşsün. Chandler'ın dabivaniyası, yəni rəqibi məcbur etməsi. Bəli, o çox belə dəhşətli bir şeydir. Əgər Oliveira oradan sağ qala bildisə, bu Oliveira nə dərəcədə peşəkar və vəziyyətdən çıxmağa yüksək səviyyədə olduğunu bizə nümayiş etdirdi. Qabaq o Ferguson'da var idi, amma belə baxıram Ferguson'a döyüşdən sonra Oliveira həmin o faktoru ondan götürə bildi. Aha. Ferguson məsələsinə qayıdacaq, o barədə də ətraflı danışacaq, hələ var o mövzumuza. Bax, Həbib erasından sonra artıq yeni bir era başladı yüngül çəkidə. Düzdür, Həbib başqa bir aləm idi. Bəyənənlər var idi, bəyənilməyənlər var idi, darxanlar var idi, zövq alanlar var idi və s. və ilaxır. Ancaq... Həbib bir iz qoydu, Həbib məqlub edilməz oldu. Bax, necə fikirləşirsən, Həbibin bu məqlub edilməzlik seriyasından sonra indi bu cür məqlub, bir döyüş məqlub olub, bir döyüş qələbə qazanan idmançıların erası necə təsir bağışlayacaq UFC tamaşaçılardan? İqbal, siz düz vurğuladınız. Əslində, Həbibi bəyənən də var idi, bəyənməyən də, darxan da var idi, onun döyüşündən zövq alan da var idi. Amma bir fakt var idi ki, o udurdu. Yəni, o
Niasparimi çempion, bəli, çempion idi. Bəli, mühakimə olunmaz mənim çempion. Mühakimə olunmaz çempion idi. Zənnimcə indi bu çəkidə, yüngül çəkidə işlər daha da maraqlı olacaq. Çünki burada elə Xəbibin gedəndən sonra dedilər ki, mini turnir olacaq yüngül çəkidələrə. Bəli. Poirier, McGregor, demək Chandler Oliveira və Ferguson da yavaş-yavaş oradan yaxınlaşmaq istəyirdi. Zənnimcə burada artıq təzə bir səviyyə qalxdı yüngül çəki. Xəbibi qaytarmaq üçün Oliveira da, elə Chandler'ın özü də, elə Poirier da əlindən gələni eləcəklər. Onlar maraqlı döyüşlər, baxımlı döyüşlər keçirəcəklər ki, təkcə Xəbib qayıtsın, belə tarixi bir döyüş, tarixi bir şeylər yarada bilsinlər. Mənim zənnimcə, amma bir şey də var ki, bu, Oliveira nə qədər bu seriyasını davam edə biləcək? Bəli, bəli, bəli. Çünki bu çəki çox belə rəqabətli, bəli. Elə həmin ki, Poirier ilə vuruşsa Oliveira. Zənnimcə Poirier'in çox qəşəng şansları var. Əgər Poirier öz oyununu belə deyək də, öz oyununu irəli çəkə bilsə, Oliveira'nı öz planından uzaqlaşdıra bilsə və bunun sırf bunun dediyi ilə döyüş davam eləsə, Poirier onu udacaq. Amma ki, Oliveira nə bilim, Oliveira'nın grapplingi çox belə unikal bir şeydir. Doğrudan da çox maraqlıdır. Amma razılaşmaq lazımdır ki, son dövrlərin ən zövq verən görüşünü izlədik, döyüşünü. Bəli, bəli. Demək olar ki, dinamika birinci saniyədən sonuncu saniyə qədər davam elədi. Bax, o grappling məsələsində, yəni güləş elementləri məsələsinə xüsusi yer ayırmaq lazımdır. Sən də bu barədə vurguladın məqamı ki, əgər Həbib qayıtsa, Həbib Güləşin UFC-də belə deyək, atası, bəli, bir nömrəsi və Oliveira-dakı Braziliya ənənəsinin davamçısı. İki üslub necə olar? Yəni Həbibdə əvvəlki darıxdırıcı döyüşü görərikmi, yoxsa bu dinamikaya o da qatılar? Çox adam məndə razı olmayacaq, mən əminəm. Amma mənim zənnimcə döyüş güləşə, yəni parterdə keçməyəcək. Döyüş şurasındakı ayaq üstü keçəcək. Çünki nə Xəbibə sərf eləyir onu, nə şey Oliveira-nı yerə keçirməyə. Nə Oliveira ondan simboliya sərf eləmir. Çünki Xəbibin ground and poundu qorxulu bir şeydir. Zənnimcə çox vaxtı belə olur ki, güləşçilərin ya jiu-jitsuların döyüşü ayaq üstə keçir. Bir misal gətirə bilərik. Ben Askren ilə Damian Mayan döyüşü. Askren tanınmış güləşçidir, yəni çempion səviyyəsində güləşçidir, sərbəst güləşçi. Damian Maya da Gracie'nin davamçısıdır, yəni jiu-jitsunun davamçısıdır. Biz gördük ki, orada güləş az idi, əsas odur ki, ayaq üstə vuruşurdular və çox vaxt inarsız belə döyüşlər elə ayaq üstə keçəcək. Çünki yenə də Xəbibə də elə də sərf eləmir Oliveira'nı yerə keçirmək. Xəbib onu yerə keçirdəcək, ground and pound olacaq, amma bir belə deyək də, təhlükə var ki, Oliveira onu armbara, yəni boğucu fəndə götürə bilər. O da ki, zənnimcə döyüş ayaq üstə keçəcək, çox maraqlı keçəcək. Bax, demək olar ki, Həbib özünü təsdiq eləməyə başlayandan, təbii ki, verişlər əsnasında və ümumiyyətlə də UFC azarkeşlərə, tamaşaçılar arasından əsasən də Həbibdən kimin ki xoşu gəlmir, döyüş üslubundan xoşu gəlmirdi. Onlar belə fikir irəli sürdülər ki, artıq vəssalam. Bu növbəti döyüşçü onu əməlli başlı, yəni məğlub edəcək. Bu odur, bu artıq odur, amma heç biri o olmadı. Ümid, məsəl üçün, Ferguson'a qalırdı, Ferguson'dan döyüş alınmadı, digər döyüşçülər gəldi, onlar da sanki çıxanda özlərini itirirdilər. Və bu Həbib döyüş üslubunu bəyənməyən insanlar belə fikir bildirirdilər ki, ona əllərdə boksu yaxşı olan idmançı lazımdır, rəqib lazımdır. Amma belə gördü ki, o döyüşçü də yoxdur. Bax, indi əgər Oliveira olsa, Oliveira'nın jiu-jitsu elementləri öz yerində, amma əllərdə də yaxşıdır. Səncə, tutarlı bir rəqib kimi qiymətləndirmək olarmı? Əllərdə problem yarada bilərmi Həbibə? Mən yenə də qabaq elə fikirləşmişəm və indi də yenə də fikirləşirəm ki, Xəbib üçün ən qeyri-rahat, yəni narahat bir rəqib elə Tony-dir. Düzdür, Tony axırıncı 3 döyüşü ucuzu, 3 döyüş məğlubiyyət seriyasında gedir, amma yenə də mən stilistik olaraq söhbət edirəm. Ən belə narahat rəqib yenə də Tony-dir. Çünki Oliveira düzdür, əla grapplerdir, yüksək səviyyəli grapplerdir, amma Tony-nin o dirsələri var. O ki, Xəbibin sevdiyi pozisiyada Xəbib rəqibini yuxarıdan başlayır vurmağa da, əzməyə. Tony üçün əslində o çox rahat bir pozisiyadır. Dirsəklərini, o iti olan dirsəklərini istifadə edir. Düzdür, artıq Tony yaşdaşır. Əvvəlki kimi deyil, pikdə deyil. Yenə də mən fikirləşirəm ki, Tony yeganə rəqib kim ki, onunla
rəqabət aparacaq o Tony'dir. Oliver əlbəttə ki, ona yetərincə rəqabət döyüş göstərəcək, sözsüz. Amma zənnincə bu döyüşdə Xabib budacaq Oliver'a. Biz boksda bəlkə də görmüşük peşəkar boks, amma UFC-də nadir hallarda görürük. Gedirəm deyən idmançıların heç biri tamamilə getməyib, haçansa qayıdıb. Və indi hazırda bu dirənişi göstərən Həbibdir. Hələ ki, Həbib qayıtmır, amma bəlkə Dana White yenə də o hiləgər təkliflərini hazırlayır hardasa. Bəlkə də Ferguson'la o baş tutmayan, heç cürə baş tutmayan bu döyüş baş tutacaq. Bu lənətlənmiş döyüş necə demişdir? 5 dəfə olmalıdır. Mən öz fikrimdə qalaram ki, Xabib bunu, Xabib qayıtma fikirləşir. Sadəcə düzgün təklif olunsa, düzgün pullar ortaya çıxsa, Həbib qayıdacaq. O çünki başa düşür ki, nə qədər çox o qıraqda qalır və göstərir ki, ona maraqlı deyil, artıq onun üçün rəqib yoxdur. O qədər də Dana White'ın belə deyə, qıcıqlandırır və Dana White'ın belə deyə, pul təklifləri daha da böyüyür. Böyüyür. Həm də ki, bilirsiniz necə, tək söhbət Dana White'dan getmir. Əsas faktor tamaşaçılardır. Hı-hı. Əgər tamaşaçılar o momentə çatanda ki, tamaşaçılar artıq tələb eləyəcəklər ki, Xabib qayıtsın, biz Xabibi görmək istəyirik. O halda Xabib çıxacaq, deyəcək ki, okey, axırıncı dəfə bir dəfə üçün qayıdıram. Bəli. Anam icazə, necə demişdi, anam icazə vermir. İndi verdi. Bu dəfə artıq anam öz halallığını verir, mən qayıda bilərəm. Mən yenə də fikirləşirəm ki, Xabib gözləyir ki, fanatlar o tələb eləsinlər onun qayıdışını. Aha. Bəli, hər halda UFC-də də bizi bir-birindən maraqlı hadisələr gözləyir yaxın gələcəkdə və bunu da təbii ki, səbirsizliklə gözləyirik. Əsas döyüş barədə ətraflı danışdıq, hörmətli tamaşaçılar. Charles Oliveira və Michael Chandler döyüşü barədə ətraflı danışdıq. Ancaq həmin gecənin UFC 262 gecəsinin digər bir yadda qalan döyüşü də keçirildi. Elə haqqında bayaqdan bəhs etdiyimiz Tony Ferguson çox maraqlı bir rəqibə qarşı mübarizə aparırdı. Rüfət, İran əsilli Amerikalı Beneil Dariusha Bəli, qarşı mübarizə aparırdı və sanki gözləydi Ferguson'a. O, üçüncü ardıcıl sənə vurguladın ki, məğlubiyyətini yaşadı və indi döyüşdən görüntülər də görürük. Sanki onun Justin Gaethje ilə o yəni, ağır məğlubiyyətindən sonra Oliveira da məğlub oldu ondan sonra və indi də bu üçüncü döyüşdə də ardıcıl məğlubiyyətlə nəticələndi. Nə baş verir? Ferguson'un kariyerası niyə inişə doğru gelir? Sadəcə Ferguson sındı. Bir sözlə, mən bunu belə bir, necə deyim, xarakter verə bilərəm. Bu bir görünüşə ki, Ferguson artıq fiziki cəhətdən yox, sırf emosional cəhətdən Ferguson əvvəlki Ferguson deyil. Düzdür, hə, ikinci raundda səhvləmirəmsə, Darius, demək, fənə saldı ayağını. Aha, ağrıdıcı. Ağrıdıcı fənə saldı. Artıq özü bu döyüşdən sonra bildirdi ki, mən səs eşitdim ki, orada nəsə çartladı. Aha. Ferguson'a üst simasına bilmək olardı ki, o çox belə pis ağrı keçirir. Amma yəni, Darius dedi ki, mən artıq elə bildim ki, ayaq qırıldı və Ferguson yenə də təslim olmadı. O şeydən razıyam ki, Ferguson əsl döyüşçüdür. Deyir, gəl ki, Gedri ilə döyüş onu əməli başladı, mənim fikrimcə sındırdı. Bir, bəli, bəli. Bərpa olma prosesi də uzun çəkdi. Uzun müddət xəstəxanada yatdı. Bəli, sadəcə Ferguson mənim fikrimcə nəyə düz eləmədi? Belə bir ağır məğlubiyyətdən sonra Oliveira kimi idmançı ilə vuruşmaq əslində heç yaxşı bir fikir deyildi. Düzdür, o sübut eləmək istədi ki, mən mənəm, mən asan yollar axtarmıram, mən çempion səviyyəsindəyəm, sadəcə qeycini alınmadı, amma mən yəni, imtina etmirəm öz ambisiyalarımdan. Amma iş orasındadır ki, onun menedjeri, onun komandası bu addım atmalı deyirlər. Oliveira hamı bilirdi ki, çətin bir rəqibdir, artıq 10 ildir siz vuruladığınız kimi. 10 ildir UFC-də öz sözünü deyən adamdır. Bəli. O Braziliyada doğulub sonra 2009-da səhvləmirəmsə Amerika köçən adamdır. Bu adam orada öz sözünü yetərincə deyib, öz izini qoyub belə deyək. Amma Ferguson zənnimcə mən inanırdım açığı ki, Ferguson qayıdacaq. Çünki Ferguson kimi adamlardan hər şey gözləmək olar. O biraz belə dəli doludur. Dəli doludur, bəli. Mən onu bir kimi oxşadıram Joker-ə. Mənim fikrimcə o çəkidə Joker əsl Joker-dir. Amma sadəcə, maraqlı personajdır, maraqlı çox, simadır. Çox, baxımlıdır, maraqlıdır, qalmaqallıdır. Nə lazımdır əslində maraq üçün? Ferguson hər şey göstərir, bizə hər şeyi verir. Bəli. Sadəcə, zənnimcə, əgər bir dənə də məğlubiyyət olsa, biz artıq Ferguson yaddan çıxaracaq. Yəni, belə bir döyüşçü. Əslində, doğrudan da çox maraqlı qeyd elədin. Əgər bir dənə də məğlubiyyət olsa, biz Fergusonu yaddan çıxaracaq. Amma məğlubiyyətləri heç də Fergusonun az olmayan bir McGregor var ki, biz onu yaddan çıxara bilmirik. Bu insan o qədər belə dərin iz buraxıb ki, həm maraqlı siması ilə, həm qalmaqalları ilə. Yəni, belə görünür ki, ya Ferguson, amma Ferguson da indi o McGregor olmaq üçün indən sonra çox əziyyət çəkməlidir.
McGregor'da iş arasında da hype var. Hype çok büyük səviyyədədir. Düzdür, Ferguson'da hype avı döyüşçüdür, ama McGregor başka alemdir. McGregor ümumiyyətlə başka kitabdır. Ferguson sadece bilirsiniz necə? Əgər çempion olsaydı, McGregor fakt olarak çiçəkdə dünya UFC çempionu. Bəli, bəli. Əgər Ferguson çempion olabilseydi, Xabibdən qabaq ya Xabibdən sonra, haradasa yenə də o Conor'a yaxınlaşacaqdı. Sadəcə Conor PR maşındır. Conor'ı UFC yani gördü, başa düşdü ki Conor əsl belə pul gətirən idmançıdır. Onu qəşəng belə talçok verdiler. Ama Ferguson'da təəssüf ki elə deyil. Ferguson artık yaşlaşıb 37-38 yaşı var. Ne bileyim. Bəli, görək indi Ferguson'da vəziyyət necə olacaq? Kariyerasında artık iniş nöqtəsini yaşayıb. Onun rəqibi haqqında da xoş sözlər demək lazımdır. Bir daha xatırladaq. Onun rəqibi Beneil Dariush. Bəli, Dariush'du. Və çox kifayət qədər yaxşı döyüş sayı var. 21 döyüş qələbə, 26 döyüş keçirib, 21 döyüşünü qələbə ilə qazanıb. Ancaq əsas cəhət ondan ibarətdir ki, nokautçu deyil. Yəni cəmi 5 döyüşdə nokautla qələbə qazanıb. Baxımlı deyil. Bəli. Hamısını demək olar ki, ancaq xal hesabı qazanır. Və UFC-də də bu cür döyüş üslubu ilə çox irəli getmək olmur. Bəs mən sizə bir dənə belə qarşılıqlı sual verim. Sizin fikrinizcə yüngül çəkidə ümumiyyətlə abu hava necə olacaq? İndən sonra. İndən sonra. Mənə elə gəlir ki, indən sonra çox rəqabətli olacaq və artıq Həbib kimi bu kəməri uzun müddət əlində saxlayan olmayacaq. Yəni, mən elə gəlir ki, Oliveira'da da bu uzun müddət olmayacaq. Gələn döyüşdə yeni bir sürpriz bir sima görə bilərik. Sürpriz deyəndə əslində, yəni bu dəqiqə vəziyyət elədir ki, hamının artıq haqqı var bu kəmərə. Bəli, çox artıq rəqabətlidir. Mən sizə hətta deyim ki, Pariye, elə Conor da əgər özünü toplaya bilsə, əgər əvvəlki kimi az olsa, yəni indiki kimi yox. Belə istədiyim vaxt gəlin məşqə. Belə bəli, yəni sırf o əvvəlki kimi cavan yaşındakı kimi yanaşsa, mən inanıram ki Conor çempion ola bilər. Əslində White mən əminəm ki bu ssenari istəyir. Bu gedişatı istəyir ki Conor qayıtsın, utsun Pariyanı, ondan sonra əminəm ki 100% Oliveira'nı döyüş verəcək. Əgər Oliveira keçsə, mən 2-50 çayağı mən artıq əminəm ki Xabib qayıdacaq. Xabiblə revanş uşub qaçılmaz olacaq. Bəli, yenə də UFC-ni diqqətdə saxlayacağıq, hörmətli tamaşaçılar, diqqətlə izləyəcəyik. UFC haqqında ətraflı danışdıq, əsas iki döyüş barədə fikirlərimizi bildirməyə çalışdıq. Keçək indi peşəkar boksa, peşəkar boksda da bir maraqlı döyüş oldu. Ümumiyyətlə bilirik ki, biz ümumiyyətlə həm boksda, həm UFC-də müxtəlif çəki dərəcələri var və ələxsusda peşəkar boksda o qədər çəki dərəcələri var ki, hətta bunları adlandırmaqda da bəzən çətinlik çəkirik. Bax, Meksikalı Luis Neri ilə Amerikalı Brandon Figueroa ilə bəli, yaxşı bir döyüş oldu, maraqlı bir baxımlı döyüş keçdi. Nokautla yekunlaşdı 7-ci raundda. Gənc Figueroa nokautla döyüşü qələbə qazandı və iki kəmər əldə etdi. Çox maraqlıdır. WBC və WBA kəmərlərinə yiyələndi. Maraqlı bir nəsil gəlir, maraqlı bir gənclər yetişir və bu nəsil ola bilsin ki, bir qədər də çəkini artırsın. Məsələn, deyək ki, Lomachenko çəkisi dərəcəsinə gəlsin və artıq Teofimo Lopez da orada yavaş-yavaş Lomachenkanı müvəqqəti də olsa sıradan çıxarmağı bacarır. Mənə elə gəlir ki, müvəqqətidir. Bu döyüş haqqında və ümumiyyətlə bu çəki dərəcəsindəki vəziyyət haqqında söhbət eləyək. Figueroa'nın, demək, Neri'nin döyüşü. Mən favorit Neri'ni gördüm. Çünki Luis Neri çox güclü çempiondur. Biri var yaxşı çempion, biri var çox güclü çempion. Həddindən artıq belə lider kimi olan çempion. Neri'nə açar Figueroa aşırtdısa, valla mən artıq Figueroa'na başqa rakuşdan baxmağa başlayıram. Artıq bir yetişmiş boksu kimi. Figueroa'nın 23-24 yaşı. 23-24 yaşı var. Bəli, 24 gənc, yaşı var. 24 yaşı var. Gəncdir. Mən Figueroa'nın Yaponiyalı boksuna döyüşdə görmüşdüm. Orada bir fişka gördüm Figueroa'da. Üstün cəhəti. Üstün cəhəti rəqibindən və hamıdan fərqləndirən nədir? Figueroa həm sol tərəfdə, həm sağ tərəfdə stoikalarda döyüşü davam edə bilir. Məsəl üçün, rəqib qabağındadır. O, sağla vurub, eyni vaxtda pozisiyanı dəyişib, artıq bu stoikadan, əks stoikadan başlayır. Duruşundan. O, çox belə nadir hallarda olur. Onun Tyson Fury haradasa istifadə edir, amma nadir hallarda. Bu, artıq bunun stilistik olaraq çox narahat bir boksudur. Belə boksun əməli başda adam əziyyət çəkir. Luis Neri, mən gözlədim ki, Neri axırıncı raundlarda, artıq çempionski raundlarda başlayacaq yavaş-yavaş Figueroa'na sındırmağa. Amma Figueroa 7-ci raundda ağır nokauta saldı.
ciyarını demək olar ki, yerindən çıxartdı, paşteta çevirdi. Başqa cür mən bu döyüşü xarakter eləmirəm. Amma ilk raundlarda nereye çox qəşək momentlər yaratdı. Figueroa bir neçə dəfə silkələdi. Bax, necə fikirləşirsən? Bu çəki dərəcəsi ümumiyyətlə super yüngül, birinci dərəcəli yüngül çəki dərəcəsi. Bəli, belə gedir. Bu çəki dərəcəsində daha da məşhurlaşmaq, daha da irəli getmək imkanları varmı bu idmançıların, yoxsa bir qədər daha da artırsalar yaxşı olar? Yəni... Artıq var. Bilirsiniz niyə var? Çünki rəqabət var. Həmin çəkidə Naoya Ino var, Yaponiyalı monster, unikal bir boksçudur. Həmin çəkidə Carlos Cuadras var, demək, Roman Gonzalez, Juan Francisco Estrada, bu atlar, bir də Filipinli boksçu var, Casemiro. Bunlar artıq elə bir situasiya yaradıblar ki, necə ki UFC-də yüngül çəkidə Khabib, Conor, Tony həmin o xaybi yaradıblar. Artıq bu çəki maraqlı olmağa başlayır. Artıq bu çəki belə deyək də geniş auditoriya üçün artıq belə bir təzə bir çəki asılır ki, belə bir çəki də var. Çox adam çünki aşağı çəkilərə baxmır. Haradasa 63 yarımdan sonra başlayırlar baxmağa. O da ki 61-də Lomachenko, Lopez kimi boksçulara əsas fikir verirlər, Garcia. Amma aşağı çəkidə az baxırlar. Sırf Nery'nin Figueroa'yla döyüşü bu çəki üçün çox böyük bir irəliləyiş oldu. Və zənnimcə Naoya Ino ilə... Bu çəki dərəcəsini bir növ reklam elədi. Bəli, bəli, bəli. Naoya Ino ilə... İndi Ino 19 iyun Filipinlə vuruşacaq IBF və WBO kəmərləri üzərində. Orada unifikasiya gedəcək. O döyüşdən sonra mən inanıram ki, Figueroa vuruşacaq kim qələbə qazansa. Və o artıq böyük bir... Böyük bir maraq gətirəcək bu çəki üçün. Bu döyüşü də sözsüz ki, nəzərdə saxlayacağıq. Hörmətli tamaşaçılar, bəzi görüntülərimiz var. Vaxt itirmədən elə onlara da gəlin baxaq. Kostya Cu adı dünya boksuna silinməz adla həkk olunub. Kostya Cu adı. Bəli, və indi onun oğlu yavaş-yavaş o yolu getmək istəyir. Tim Cu. Qələbələrini qazanır yavaş-yavaş, hələ ki məğlubiyyəti yoxdur, yaxşı gedir. Atabala bir məşq eləyiblər, məşq prosesi gedib. Maraqlı görüntülər, gəlin onu izləyək. Bəli, hörmətli tamaşaçılar, maraqlı, rəngli görüntüləri izlədik. Kostya Cu'ya baxdıq, o, həm də artıq yavaş-yavaş oğluna da vaxtaşırı imkan tapan kimi məşqlər keçir. Tim Cu populyarlaşan, məşhurlaşan bir addır və yaxınlarda da döyüş olmalıdır. İyonda. Atasının yolunu davam elətdirə biləcək? Mən inanıram ki, Cu ilk öncə inanıram ki, kimpiyon olacaq və tam olaraq yox, amma haradasa atasının səviyyəsinə çatacaq. Çünki, bilirsiniz, əgər Kostya özü Timofeyin üçüncündə olsaydı, əgər onun işlərini o idarə eləsəydi, mən əminəm ki, heç nə alınmayacaqdı. Çünki istər-istəməz, hər ata, belə deyək də, oğlunu Hər yaxşı idmançı, yaxşı məşqçi ola bilmir. Bəli. Roy Jones'un vaxtı ikən atası ilk 18-20 döyüşdə onun menedjeri idi. Amma Roy Jones başa düşdü ki, rəqiblər nəsə o deyil də. Yəni, atası biraz haradasa qoruyur. Və o başa düşdü ki, əgər atasına davam eləsə, onun karyerası elə də unikal alınmayacaq. Ona görə imtina elədi atasından işdən və Alten Merkusundan başladı əməkdaşlıq eləmək və o bir, belə deyək də, nəticəni gətirə bildi. Timofeyin komandası çox ağıllıdır, çox səliqəli aparır onun karyerasını. Artıq Avstraliyada o super ulduzdur. Bəli. Ulduz yox, super ulduz. Və orada stadionu tam olaraq yığır, oradakı stadionu, adını təəssüf ki, bilmirəm. Biletlər ilk 3 gündə satılır orada. Bu, o deməkdir ki, orada həddindən artıq populyardır. Michael Zarafa'nın döyüşü var iyunda. Əgər onu da keçə bilsə, belə bir söhbətlər gəzdir ki, növbəti döyüşdə Rusiyalı Maqamed Qurbanovla vuruşacaq. Maqamed Qurbanov da təzəricə Liam Smith-i məğlub elədi. Və çox maraqlı bir abu hava alınacaq. O da maraqla gözlənilən döyüşlərdən biri olar, heç şübhəsiz. Verişimiz yavaş-yavaş yekunlaşmaq üzrədir, hörmətli tamaşaçılar. Daha bir maraqlı görüntümüz var. Bu Pol qardaşları yenə də diqqət mərkəzinə düşüblər. Bu dəfə də maraqlı bir şov göstəriblər, kiçik bir şov. Gəlin o görüntüləri də izləyək. Elə bunların ki, budur. Yəni, əsr video blogerlərdir. Bundan daha yaxşı məşğul olurlar. Amma boksda da yavaş-yavaş öz sözlərini deyirlər.
Hörmətli tamaşaçılar, yavaş-yavaş verilişimizi də yekunlaşdırmaq üzrəyik. Yenidən qonağımıza təşəkkürümüzü bildiririk. Rüfət, təşəkkür edirik. Mən sizə təşəkkür edirəm. Həddindən artıq maraqlı mövzulara toxunursunuz. Adam heç hiss eləmir ki, bu vaxt necə gedir, necə gəlir. Çox böyük zövq aldım həqiqətən sizin verilişdən. Çox sağ olun. İnşallah tamaşaçılar da bu zövqü yaşayarlar.